Bakı şəhəri Sabunçu rayonunda spirtli içkidən zəhərlənən gənc ölüb. Hadisə martın 11-də gecə saatlarında Zabrat qəsəbəsindəki Ayxan Şadlıq evində baş verib. Burada keçirilən nişan mərasimində iştirak edən 2000-ci il təvəllüdlü Kamil Qasımov spirtli içkidən zəhərlənib və halı qəfil pisləşib. O Şadlıq evindən xəstəxanaya aparlarkən yolda dünyasını dəyişib. Faktla bağlı araşdırmalar aparılır. Tovuzda hoteldə 20 yaşlı qız ölüb. Tovuz rayon polis şöbəsinə rayonun ərazisində olan hotellərin birində qadının ölməsi barədə məlumat daxil olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan bildirilib ki, dərhal polis və prokurorluq əməkdaşları hadisə yerinə gedib. İlkin araşdırmalar nəticəsində ölən şəxsin 2003-cü il təvəllüdlü Xalidə Tağıyev olduğu müəyyən olunub. Meyidin üzərində zorakılıq əlamətləri aşkar edilməyib. Faktla bağlı araşdırmalar davam etdirilir. Digər mənbədən isə bildirilib ki, xanım hamamda çimərkən ölüb. İlkin ehtimallara görə o dəm qazından boğulub.